President of the Republic of Azerbaijan, Mr. Ilham Aliyev. Prezident İlham Əliyevin yürütdüyü siyasi xətti dünya dövlətlərinin bir çoxunun dəstəklədiyini artıq öyrəşmişik. Amma bunu bizə özlərinə düşmən bilən ermənilərin etiraf etməsi, hətta Azərbaycan liderinə həsəd aparması bir qədər gözlənilməz oldu. Belə ki, Ermənistanın Hraparak nəşri İlham Əliyev kimi lider istəyirəm, sərlövhəli məqalə yayımlayıb. İkinci Qarabağ müharibəsindəki məğlubiyyətlərinə görə baş nazir Nikol Paşinyanı günahkar sayan müəllif erməni xalqı adından çıxış edərək bildirib. İstəyirəm ki, ölkəmin rəhbəri əlini masaya qoyub, biz indi desin, sonra da reallaşdırsın. İstəyirəm ki, danışıq aparanların Bayramov kimi təcrübəli və çox bilmiş olsunlar. İstəyirəm ki, dövlətimin bir neçə dili mükəmməl bilən bir lider olsun. İstəyirəm ki, rəhbərim danışıqlar zamanı düşməni diktə etsin, rəqibinin burnunu məğlubiyyətlə yerə sürsün. İstəyirəm ki, birinci xanımım badımcan şorbası bişirməsin, həyat yoldaşı ilə Şuşada cəsarətlə qalxıb festivalın açılışını elan etsin. Yaşasın Şuşa, yaşasın Qarabağ, yaşasın Azərbaycan. Xatırladaq ki, ermənilərin Azərbaycan prezidentinə rəğbətini həm vətən müharibəsi zamanı, həm də savaşdan sonra çox eşitmişik. Sosial şəbəkələrin erməni segmentində Prezident İlham Əliyevə zaman-zaman həsəd aparıblar. Ancaq bu rəğbət artıq mediada da açıq şəkildə ifadə olunur. İlham Əliyev kimi bir liderə sahib olmaq Ermənistandakı ermənilər üçün əlçatmaz olsa da, Qarabağın erməni sakinləri üçün heç də çətin deyil. Bunun üçün bir yolları var: Azərbaycan vətəndaşlığını qəbul edərək sülh şəraitində yaşamaq.